Allah haqqında yaxşı zənn böyük bir qəlbi ibadətdir. Müsəlman üçün əsas prinsip hər zaman Rəbbi haqqında yaxşı zənndə olmaqdır. Müsəlmanda yaxşı zənn iki yerdə olmalıdır. Birincisi, itaətləri yerinə yetirdikdə, qüdsi hədisdə gəlib ki, uca Allah buyurur, mən qulumun haqqındakı zənni yanındayam. Məni zikr etdiyi zaman onunlayam. O məni öz-özlüyündə zikr etsə, mən də onu öz-özlüyümdə zikr edərəm. O məni cəmaat yanında zikr etsə, mən də onu onlardan daha xeyirli topluluq yanında zikr edərəm. O mənə bir qarış yaxınlaşsa, mən ona bir arşın yaxınlaşaram. O mənə bir arşın yaxınlaşsa, mən ona bir qucaq yaxınlaşaram. O mənə doğru yeriyərək gəlsə, mən ona doğru yürüyərək gələrəm. Hər kim bu mövzuda düzgün düşünərsə, Allah haqqında yaxşı zəndə olmağın özünün də yaxşı əməl olduğunu bilər.